O oradan bunu eliyor, bu buradan bunu eliyor. Verin lan ama mi? Kardeşim verin yersiniz. Ya beni öldüre yersiniz. Ya beni basarsınız türmelere. Ya da benim evimi verersiniz. Üç tane uşağa cevap verebilmeyeceksiniz. Kanalımıza müraciət edən Elşad Quliyev Qarabağ qazisidir. O, qeyd edir ki, Qarabağ əhalilərinə verilməli olan evdən yararlana bilmir. Elşad Quliyev əlavə edir ki, ölkə başçısının göstərişinə məhəl qoymayan yerli məmurlar onun probleminin həllində heç bir köməklik etmirlər. Stat, mən 3 oğul böyüdürəm, lakin bu yerli məmurları əlaqədar etmir. Hansı zəmanədir ki, Müdafiə Nazirliyinə yazdığım məktub əsasında Müdafiə Nazirliyi icra hakimiyyətinə məktub göndərərək mənə yardım etməsini ancaq xahiş edib. Statın sonu. Prezidentə müraciət edirəm, xanımına müraciət edirəm, bütün nazir, Müdafiə Nazirinin şəxsi heyətinə müraciət edirəm, Sosial Müdafiə Nazirinə müraciət edirəm. Mən bir dənə, üç dənə oğlunun evini ala bilmirəm, qardaş. Mən bu Gəncənin, üzr istəyirəm ifadəmə görə, şərəfsiz məmurlarla başara bilmirəm. Bir belə məktub var, qardaş, 150 dənə məktub yazılıbdır. Bugün prezidentə, xanımına və s. insanlara, Abbosmana, mənə yazırlar ki, 2028-də kimi sizin işlərinizə baxılacaq. Hamısı da canlı-canlı məktublardır. Hamısı da bax, mənim balalarımın burada epiqresi, verdiyi bütün sənədlər, heç bir şey yoxdur, qardaş. Canımı qoydum, döyüşdüm, özümdən ötürü döyüşdüm. Heç kimə demirəm ki, mən niyə döyüşdüm, sən niyə döyüşmədin. Vaxtım çatdı 18 yaşımda, getdim Allah deyən kimi döyüşümü döyüşdüm. Bir günləri bu fəxri fərmanlarım, bu Müdafiə Nazirinin fəxri fərmanı, bu mənim görsətdiyim bütün işlərimə görə, yəni bunlara görə mən 12 ildir kiminsə evində burada qalmalıyam mən. Kirəmin puluna kimi belə yiyirlər, vermirlər. Üç dənə balanın sosialına kimi yiyirlər, qardaş, vermirlər. Cənab Prezident, sizə müraciət edirəm də, xahiş edirəm, artıq dərəcədə. Nə olar savadsız olanda, 18 yaşımız olanda, əlimizdə silah, əlimdə mənim o pekaplamiyot, mən ermənini qıranda, onda sizin şəxsi heyət deyirdi, əksən. Bu günlər demək ki, biz qocaldıq, 45-46 yaşımız oldu da, biz heç nəyə yaramırıq da. Üç dənə cavan evlat böyüdürəm, oğul böyüdürəm mən. Hər dəfə bu videolara çıxdıqca doğrudan özümdə utanıram, insan kimi. Mənim bağlarım sual edir, ata, hava qalatsın evimizi. Hava verəcəklər, 3 ildən sonra əskəriyə çağıracaqlar, cənab prezident. Doğrudan bunların şəxsiyyəti yoxdur mu bu məmurların? Bunlar nə qədər bir belə tutursunuz, basırsınız içəri, bir belə icra məmurlarını. Vallahi Allahın dostum, bunların gözləri heç nədən qorxmurlar. Sizdən zərrə qədər qorxmurlar. Bunlar qorxsalar, sizin danışıqlarınız var. Qarabağ əllərinə hörmət qoyulsun. İnan Allaha, zərrə qədər belə hörmət qoyulmur. Qarabağ əllərinə ancaq gözləyirlər ki, dünyalarını dəyişsinlər, canımız qutaraq. Budur mənim sözüm, söhbətim ancaq budur. Mənim bir dənə evimi istəyirəm. Prezidentin ağzından çıxan evi istəyirəm mən. Mən ayrı heç nə istəmirəm. Kiminsə mülkünü istəmirəm. Demirəm ki, bir günləri Gəncə şəhərində bu şərəfsiz icra hakimiyyətinin məmurlarının evlərini satın bizlərə verin. Allah onlara onu qismət edib, irin qanları olsun, ailələrinlə bir yerdə. Məktub gəldi, mən doğrudan onu oxuyuram, özüm çox belə şoka düşürəm. Yəni, Müdafiə Naziri o qədər belə əksik bir təbəqənin yəsidir ki, Gəncə şəhərinin başçısına sözü deyə bilmir ki, araşdırın. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə səslənib və ona yardım edilməsini xahiş edib. Cənab Prezident, xahiş edirəm, mən məktublarıma cavab verin. Çox-çox xahiş edirəm. Mən bağlarımın evini verin. Mən evdən başqa işini istəmirəm. Özüm öz əllərimin əziyyətindən qəşək də pulumu qazanırlam. Bağlarımın da boğazına baxıram. Öz boğazıma da baxıram. Hökumətdən nə dərman almıram. Çünki vermirlər. Bax, kontuziyama görə heç nə mənə vermirlər. Hamısını özüm öz əziyyətim edirəm. Evimi verin, addım atsam pul istəyirlər.